Milletimizin geleceği sizin elinizde olacak. Biz gençlerimizle fehr edin. Maaş mənə kifayət eləmir. Mənim ilk kazancım, açığın deyim, 120 manat olub ilk maaşım. Yəni, baxmayaraq ki, 6 saat gün ərzində işləyirəm, sadəcə tələbədir deyib, yəni az maaş verirdilər. Ancaq mən ağlayanda da özümə belə bir söz verdim ki, nə olursa olsun bu kursu mən açacağım. Never give up. Heç vaxt, heç vaxt pes etməyin, heç vaxt, heç nədən əlinizi üzməyin ki, bu alınmadı. Xoş gördük hər birinizi. Gənc İnterviu layihəsində hər kəsi salamlayıram. Bu dəfəki qonağım iTalk Akademiyasının təsisçisi Gülnar Əliyevadır. Xoş gördük Gülnar xanım. İlk öncə təşəkkürlər məni bura dəvət elədiyiniz üçün. Mən Gülnar Əliyeva, iTalk Akademiyasının təsisçisi və tədrisçilərindən biriyəm. Universitetə qəbul olan zaman artıq, yəni belə deyim, gördüm ki, nə qədər təhsil alsaq da, kariyeri olmadan məncə, yəni bu sadəcə qısa müddətli bir uğurdu. İlk öncə mən də düşünürdüm ki, tələbələrdə həmin məsuliyyəti toplaya bilməyəcəm. Ancaq sonradan gördüm ki, məsuliyyət yaşdan asılı olan bir şey deyil. Yəni, bəlkə də məndən daha böyük 35-40 yaşlarında müəllimə həmin məsuliyyəti toplaya bilməzkən, tələbələrdə həmin məsuliyyəti, həmçinin də həmin marağı toplaya bilirdim. Yəni, tələbə artıq dərsimə gələndə, ay, ingilis dilini dərsinə gedirəm deyil də, ingilis dilini öyrənirəm, Gülnar müəlliməni görməyə gedirəm, maraqlı şəkildə ingilis dilini öyrənirəm demək adı ilə gəlirdi artıq kursa. Zaman bölgüsündə həqiqətən həmişə problemim var idi. Məsələn, səhər zamanı, səhər sminində oxuyanda artıq universitetdə saat 1-2-də dərslərim bitəndə 3-ün yarısında həmişə mənim işim başlayırdı. 3-ün yarısından 9-10-a qədər də həmişə də işdə olurdum. 5-6 saat normal yuxu yatanda, həm 5-6 saat normal yuxu ilə universitet təhsili və ondan sonra da iş həyatı artıq istər-istəməz bu rejimə öyrəşmişdim. Yəni, hətta eyni zamanda idmanla belə məşğul olmağa çalışırdım ki, yəni sağlam bədən, sağlam ruh. Ona görə də zində saxlamağa çalışırdım özümü. Hal-hazırda, yəni mən öncədən başqa bir kursla ortaq şəklində fəaliyyət göstərirdim, ortaqlıq şəklində. Sadəcə sonradan gördüm ki, artıq bu işi özüm tək bacara bilirəmsə, tələbənin marağını, diqqətini mən özüm rahat çəkə bilirəmsə, niyə görə özüm bu işi bacarmayım? Qısacası bu sualı özümə vermişdim. Hal-hazırda yəni tələbələr bizim belə deyim, dərslərimizə yazılmaq üçün can atırlar deyə bilərəm. Bizim məsələn xüsusi bir şüarımız yox idi əslində. Yəni mənim şüara ehtiyacımın olduğunu da düşünmürdüm. Tələbə sadəcə olaraq deyirdi ki, məsələn, məni necə sübut eləyə bilərsiniz ki, sizdən daha yaxşısı yoxdur. Deyirəm, mən bunu sözlə qətiyyən sübut eləməyəcəm. Eləyə bilərəm təbii ki, amma eləməyəcəm. Gəlib dərsimizdə, bir dəfə belə sınaq dərsində iştirak eləsəz, tədrisin keyfiyyətini görəcəksiniz. Çünki əgər tələbə öyrənmək məqsədi ilə gəlirsə, yəni biz o tələbəyə həqiqətən əlavələrə də həmişə çağırırdıq. Yəni tələbə öyrənsin deyə əlimizdən gələni artıqlaması ilə eləyirdi. Yəni istirahətimizdən azaldıb sırf tələbənin əsas məsələ öyrənməsinə fokuslanırdıq. Maaş mənə kifayət eləmir. Mənim ilk qazancım, açığın deyim, 120 manat olub ilk maaşım. Yəni baxmayaraq ki, 6 saat gün ərzində işləyirəm, sadəcə tələbədir deyib, yəni az maaş verirdilər. Və ondan sonra da başqa kursumla ortaqlıq da olandı, yəni kifayət qədər qazancım yox idi. Ancaq sonradan mən evdə deyəndə ki, mən bu işi özüm qurmaq istəyirəm. Yəni evdə ata dedi ki, sənlik deyil. Yəni eləsən də bacarmayacaqsan, nəsə iflas olacaq, alınmayacaq, başın ağrıyacaq, lazım deyil deyə. Yəni həmin gecə, bəlkə də 2-3 gün mən ağladım o atanın o sözlərinə görə. Ancaq mən ağlayanda da özümə belə bir söz verdim ki, nə olursa olsun bu kursu mən açacağım. Və mütləq də bunun arxasınca davam eləyəcəm. Amma bu anlarda məni mütləq motivasiya eləyən bəzi tələbələrim var idi. Hətta onlardan biri də Rüfət idi. Ki, o, məsələn, mənim tələbəm olanda dedi ki, bu işi ki özün bacarırsan, səndən yaxşı, məsələn, mən tədrisçi görmürəm. Niyə görə bunun arxasınca gedib də öz işini qurmursan? Yəni, heyif deyilmi sənə? Bu sözü deyəndə birdən dedim ki, yəni düz deyir də bu insan. Niyə görə mən eyni yerdə qalım? Niyə eyni yerdə çabalıyım axı? Mənə güvənən əslində evdə daha çox nənəm idi. Mən də həmin vaxta qədər onsuz da stipendiyalarımı da xərcləmirdim. Yığırdım ki, sırf bilirdim ki, bir iş quracam, ona investisiya eləmək üçün yığırdım. Yəni, məsələn, tələbə yoldaşlarım partilərə gəzməyə gedəndə mən o pulu qıymırdım ki, niyə gedim axı xərcləyim, bəlkə bir iş qura bildim özümə. Yəni, nənəm sağ olsun, həmişə də ona minnətdar olacağım ki, nə yaxşı o pulu, o krediti o götürdü ki, biz kurs aça bildik. Bacardım cümləsi qədər gözəl bir, məncə, cümlə yoxdur. Yəni, mən bacardım, bunu mən eləyə bildim. Kimisə dəstəyi olmadan. Təbii ki, hər kəsin həyatda dəstəyi var. Kimisə nəyisə tək bacarmağı mənə bir balaca absurd gəlir. Çünki ətrafımızdakı adicə dostlarımızın belə mənfi bir rəy bildirsələr belə o bizə dəstəkdir. Çünki bizim məsələn nəsə inada belə salsa, o belə mənim üçün dəstək ola bilər ki, o deydi, məsələn 5-ci sinifdəki müəlliməmin söhbəti mənə pis təsir eləmişdi. Amma hal-hazırda deyirəm ki, nə yaxşı dəstək olub o əslində mənə.
Yəni ətrafımızda olan hər bir hadisənin bizim həyatımızdakı o dəstəyi, o gözəl rolu məncə yəni heç bir şeylə ölçülə bilməz. Belə deyim, hal-hazırda ətrafımda olan insanların da məncə mənə kifayət qədər motivasiyalarını gördükcə, yəni bacardığımı gördükcə, insanların gözlərindəki o nə yaxşı eləmisən, sənə güvənirik, halaldır sənə, inanırıq sənə, bu tipdə cümlələri gördükcə bunlar mənə o qədər gözəl motivasiya olur ki, yəni hal-hazırda da yoruldum, yox işləmək istəmirəm, bu cümlə heç vaxt deyə bilmirəm mən. Çünki o qədər işləməyi, bu işin üzərində çalışmağı sevirəm ki. Yəni, məsələn, mən yadımda da ki, birinci kursda universitetə daxil olanda deyirdim ki, mən 500 manata, 1000 manata gedib haradasa yəni, işləmək istəmirəm. Sabit bir maaşla işləmək kimi bir fikrim yoxdur. Gənclərə ən əsas tövsiyəm odur ki, never give up, heç vaxt, heç vaxt pes etməyin, heç vaxt, heç nədən əlinizi üzməyin ki, bu alınmadı. Ola bilər bəzi şeylər alınmasın, amma alınmırsa da bəlkə də alınmaması sizin üçün xeyirlidir. Lakin əgər istədiyiniz bir şey varsa, qurmaq istədiyiniz hər hansısa bir iş varsa, onun mütləq ardınca gedin. Yəni gələcəkdə kaş edərdim cümləsindən də, yəni ən yaxşısı nə yaxşı ki etmişəm. Ola bilər oradan da hər hansısa bir problemlər çıxsın, uğursuzluq olsun. Ancaq o kaş cümləsindən pis cümlə məncə yoxdur həyatda. Çox sağ olun, minnətdarım. Siz sağ olun, şad oldum. Bu günlük bu qədər. Bizi izləməyə davam edin. Ölkəmizin gələcəyi sizin əlinizdə olacaq. Biz gənclərimizlə fəxr edirik.